Bugün Show ATV programının konağı tanınmış ifaçı Gülbahar Şükürü olub. Big Az xəbər verir ki, ifaçının həyatı haqqında efirdə süjet yayımlanıb. O bildirib ki, valideynləri rəhmətə gedəndən sonra həyat yoldaşı Zahid ona yetimliyini hiss etdirməyib. Yəni, mən hiss etmədim ata-anasızlığa. Zahid mənə dayaq oldu. Zahidin yerini heç kim verməyəcək. Söz gedən görüntüləri təqdim edirik.